Azərbaycanın deməli şimalı şərq hissəsi əgər götürsək biz Siyəzəndən, Qubadan o istiqamətdə 65 kilometr dərinliyində o zəlzələ ki baş vermişdi, onun gücü magnitudası, yəni Richter cədvəli ilə 5.5 olmuşdu. Baxmayaraq ki 5.5 magnituda, yəni bu ocaqda ayrılan enerjinin ki, o gücü belə hesab eləmək olur ki, bu güclü deməli orada gedən prosesdir. Ancaq dərində olduğuna görə bütün deməli şimal rayonları, eləcə də Abşeronun müəyyən hissələri Bakı şəhəri də daxil olmaqla hiss olunmuşdu, yəni müxtəlif dərəcədə. Bunun deməli gördüyünüz burada o qırılmalar xəritəsində əsasən deməli Maxaçqala Krasnovod belə bir dərinlik qırılması var ki, Xəzərdən keçir. O ilə əlaqədar bu təkan deməli tektonik qırılma ilə əlaqədar bu təkan baş vermişdi. Məsələ burasındadır ki, təkanın güc baş verməsi 10 saniyədən bir az artıq çəksə də elə bir qorxulu bir məsələ törətməmişdi. Yəni bütün rayonlarda, dediyim kimi şimal rayonlarında, eləcə də Abşeronun Xəzər dənizinə yaxın hissələrində heç bir fəsadlar olmayıb, heç bir dağıntılar yoxdur. Yəni elə gecə ilə də, səhər də necə lazımdır, fövqəladə hallar da, onların əməkdaşları da yerlərdə araşdırıblar, baxıblar. Yəni ki, əhalidə biraz təşviş oyanmışdı, qorxu oyanmışdı. Axşam da dedik, yəni ki, o sosial şəbəkələrdə şayələr ki gedir, gərək ona inanmasınlar. Ancaq və ancaq yerli, necə deyərlər, rəsmi o qurumların məlumatını izləsinlər. Seismoloji mərkəzin məlumatıdır, fövqəladə halların məlumatıdır. Yəni bu məlumatları əsas götürmək lazımdır.